burada tamaşaçılarımızdan biri yazır. Tural bəy Mingəçevirdə şəhid bulağı var. Şəhid bulağı ilə bağlı problem sizin dəstəyinizlə həll olundu, ancaq sosial problemdən hələ də qalmaqdadır. Estağfurullah. Mingəçevirdə mən Mingəçevir şəhər icra hakimiyyətinə təşəkkür edirəm. Bizim nümayəndələr ora getdilər. Həmin şəhərdə biz orada da bir bulaq məsələsi var idi, sökülmüşdü və o prospektdə güya olmazdı filan. Bizim orada yerli nümayəndələrimiz yəni Mingəçevir şəhər üzrə məsul şəxslərimiz icra hakimiyyətinə görüş keçirdilər. Yəni baxın normal müxalifət iqtidarından göz getdi. Həmin insanların problemini apardı, masa üzerine yatırdı. Dedi ki, bak budur, budur, budur. Onlar ortak bir dil tapıldı. Mesela el olun, ne güzel. Düzlüğü ya yok. Ama icra başçısı, belə deyək də, bizim nümayəndəni həbs elətdirmədi ki. Veyahut da bizim nümayəndə gəlib icra hakimiyyətinin qabağında bir 200 nəfəri piket təşkil elətdirmədi ki. Hansı ki, o da onu eləyə bilərdi, biz de onu eləyə bilərdi. Də düzdür. Yəni, ama görürsünüz, konsensus olanda, ortak danışıq olanda məsələ əgər baxın burada bizim də biz deyəndə müxalifətin də iqtidarın da marağı nə idi? Həmin şəhid ailəsinin probleminin həllinin tapılması və oturulur, danışılır, görürsüz tapılır. Baxın bu bütün problemlər belə həllini tapmalıdır. Yoxsa ki bəzi məmurlar hələ də müxalifətə düşmən kimi baxır və özü də biz sizinə deyirlər, siz dövlət əleyhinə mübarizə. Bu adam hələ dövlətlə iqtidar sözünü ayıra bilmir, gedib oturub məmur olur.